Əziz ARB TV izləyiciləri, Magazin Plus öz axarı ilə davam edir. Nəzərinizə çatdırım ki, bugündən etibarən mən Ayten Abbasın təqdimatında Show Business'in qara qutusunu izləyəcək. Qutuda 10 sual olacaq. 10 sualımızın 7-si gələn məşhurumuza veriləcək. Əgər o məşhur bu sualı cavablandırmaq istəməzsə, biz ona cəza verəcəyik. Vaxt itirmədən istəyirəm sizi qonağımızla tanış edeyim. Qonağımız çox şarımlı, çox gözəl bir xanımdır. Aktrisamız Çimnaz Sultanova. Xoş gəlmişsiniz Çimnaz xanım. Salamlar olsun, təşəkkür edirəm. Necəsiniz? Razısınız bizim rubrikanın şərtləri ilə? Azvuşsi, pəjalısta. Səsləndirin zəhmət olmasa şərtlərinizi. Siz bu oyun, bu qutunun içindən sualları götürürsünüz. Əgər siz suallara cavab vermək istəməzsəz, sizi cəzalandıracaq. Şərəfə! Amma bir şərtim var. Nə badə bu qutunun içində cücü mücü olar? Kərtənkələn? Heç nə yox. Doçna mı? Məni nəsə dişdəsə burdan. Məndən inciməyin. Buyurun, seçin. Yaxşı şey olmayacaq burada, 100%. Ay, mama. Ha, heç nə yoxdur ki burada. Yalan deyirəm, var. Neçə yaşınız var? Neçə verərsiniz? Mən yaş verə bilmirəm. Elə mən də. Nəyə görə sizin həyat yoldaşınız Almaniyada yaşayır? Nə qədər uzaq olsa, o qədər yaxşıdır. Dalşı gedək. Mən bu suala cavab verməyəcəm heç vaxt. Heç vaxt. İstəyirsiniz cəza verin mənə, istəyirsiniz öldürün mənə. Amma bu sual o qədər şəxsi bir sualdır və bu sual ölümlə bağlıdır. Ona görə yazmayardınız. Bunu yazanı bilirəm ki, indi Səbinə. Asarsan da özünü. Yox, bu sual çox şey sualdır. Mən bunu heç vaxt səsləndirməm. Çünki artıq bu insan həyatda yoxdur. O rəhmətə gedib və ölünün dalınca danışmazlar. Yəni, vəbşi, məni gövrətməyin. Ağlayacağım. Araşdırmalarımıza görə siz bir çox seriallara pulsuz çəkilmişsiniz. Buna səbəb nədir? Bax, əziz tamaşaçılarım, indi bura gələndə bizim televiziya işçimiz Səbiş də tanıyırsınız, də gözəl tanıyırsınız. Ad deməyib. Kamçatkaya çağırıb, toya. Pulsuz, təmənnasız, heç nəsiz. Mən necə yox deyə bilərəm. Bu sferada olan insanlar hamımız bir ailəyik də, əzizik. İndi bu da istəyir ki, biz dostluq eləyirik, yoldaşlıq eləyirik, padruqalıq eləyirik. Ki, gəl iştirak elə də. Hər şey maddiyə olmur axı, bağlanmır axı. Bəs dostluq necə? Əsl dostluq pula, maddi şeylərə bağlanmır. Və dostluq naminə mən dostlarımıza dəstək olaraq o təklifləri qəbul etmişəm. Ay Allah, bu nə suallardır, bu nə suallardır verir sizə? Bugün sizin məqsədiniz deyəsə məni ağlatmaqdır. Evinizdən oğurluq edən şəxs kim idi? Evimdə oğurluq eləyən şəxs mənim rəfiqəm idi. Biz dostluq eləmişdik. Həmçinin bir yerdə də çalışmışıq. Evimizə gedib gəlirdi və artıq bu məsələni bilirsiniz, kifayət qədər mən onu danışmışam. O mənim ən böyük zərbəmdir demək olar ki, yaxın insandan etibar elədiyim bir şəxsdən belə bir udar almaq. Hansı məşğur sizə qarşı etdiyi xoşa gəlməz hərəkətdən sonra video çəkərək sizdən üzr istəyib? Ələ demək olar ki, hamı. Kimsə nəsə efirdə danışır. At çəkə bilərsiniz. Sonra atlar çoxdur, sayısız. Birini. Sayısızdır, valla. İki və
saat heç bir efirdə və bir heç kimin cavabını qaytarmıram. Çünki bəli, mən özümü çox bilirəm. O səviyyə özümü alçadım. İkincisi də ki, adamın işi, gücü, peşəsi olan insan öz həyatı ilə məşğul olar. Amma bir məşğurun bostanına daş atmaq, özünə reyting qazanmaq və onun adını səsləndirərək, nəsə mən də varam, o yağışdan sonra göbələklər çıxan kimi, mən də o şey yoxdur və ümumiyyətlə, mən gözümə sığışdırmıram. Kiməsə reklam edin. Hazırda yaşadığınız bağ evinizi sizə kim hədiyə alıb? Əslində, o bağ 1969-cu ildə neftçilərə, mən babam neftçi idi deyə, onlara o sahələr onlara verirdilər. Baxımsız qalıb, 30 sot torpaqdı və nəsə elədi, nəsə 10 ildən qabaq başladıq nəsə eləməyə oradan-buradan qalıb. Ancaq sonra pandemiya düşdü, o qədər qapalı məkanda yaşadıq və dedi ki, yox, sütü ki, bağ lazımdır. Bağ lazımdır və bir yerdə ailəlikcə onu paryatka saldıq, göçdük. Bir müddət əvvəl Manav Ağayevlə küsməyinizə səbəb nə idi? Heç vaxt. Heç vaxt. Manav mənim əzizimdir, doğmamdır, qardaşımdır. Biz ailəlikcə dostuq. Mən onun ailəsini dünyalar qədər çox istəyirəm. Belə bir söhbət ola bilməz. O, necə deyim sizə, o çox gözəl insandır. O çox gözəl, vəfalı dostdur. O gözəl ailə başçısıdır və mən fəxr duyuram ki, Manav kimi mənim dostum var. Mənim əzizim, qardaşım var. Deməli, bizim duetimiz olacaq. Təzliklə Tural bəylə Tural Qismət qrupu. Bugün də biz getdik studiya, mağnımızı yazdırdıq və ola bilsin ki, gələn həftə möhtəşəm bir klip çəkdik. İnşallah, xeyirli olsun. Çimnaz xanım, siz suallardan birinə cavab verməmişsiniz. Ona görə də sizi cəzalandırmağa məcburuq. Sizə 3 cəza düşür. Deməli, birinci cəza odur ki, siz tanımadığınız 5 bəyi öpəcəksiniz. Birinci cəza. Bəlkə mən onu öpüm. Pul verin, öpüm. İkinci cəzamız 5 dönər alacaqsınız. Alacaq, qurbandı, halal xoşunuz. İstədiyiniz restoranda gedin, yibin, için, keyf elin, mənim şotuma. Üçüncü də ayaqqabılarınızı çıxardıb, ayaq yalın gəzməlisiniz. Burada da bitsə yaxşıdır. Öpürəm sizləri, bizdən qalın, bizə baxın.